faciəli şəkildə həlak olmuş polkovnik leytenant İsa Əkbəroğlu Xudiyevin əziz xatirəsinə. Ana ağrıları döndü qayğıya, mələk bəxt yazmağa qələm götürdü. 30-u adladı, 40-ı da keçdi, 50-yə çatmamış köksün ötürdü. Vəzifə, şan şöhrət, şərəfli ömür. Nədir bu toz duman, qara tüstünə? Üç pələng dizini qatlayan oğul gedirdi 4-cü pələng üstünə. Düyün düşüb bu dünyanın hər işi. Kimsə baş eyləməz o kör fələklə. İli pələng idi, bürcü qoç idi. Pələklə gəlmişdi. Getdi pələklə. Şan şöhrət gətirdi doğma yerinə. Dedilər ömrü az qısa yaşadı. Boş hədər 100 illik bir ömrə heyif. Mənalı ömrü o. İsa yaşadı. Oğul doğulmuşdu düşmən çəpəri. Bir elə obaya arxa gəlirdi. Qəhdi Hacı Məmməd baba təpəri. Su yenə axdığı arxa gəlirdi. Zaman yaşa dolur, odur gəçləşən. Qəlbində arzular, ümidlər dolu. Deyirlər düşünmə mənəm düşünən, əsir diktə edir bir özgə yolu. Unudub düşməni, dost edib yadı, əlimiz tutuşub yadla yallıya. Bilməzdik başımız daşa dəyəcək, sükanı verəndə baş xallıya. Dillərdə yaşasın urra sədası, İdeya həzm edir bu şair millət. Yenidən qurmağa gəldim desə də yenidən qırır bu. Rəzalət, zillət. Çörəyimin duzu yoxmuş əzəldən. Bəxtim tərsə çönüb köhlən atında. Mənim düşmənimə dost demişdim ə. Qüsuru var imiş nəsil zatında. Topkana meşəsi, haray, hıçqırıq, azadlıq meydanı coşub çağlayır, əskəran veribdi yurda ilk şəhid. Şəhid balasına vətən ağlayır. Arxalı köpəklər qurt basır yenə. İşimiz qonşu ilə düşüb müşkülə, bir gözüm ağlayır bir güləndə. Azadlıq istəyim bircə kaş dinə. Ellərin harayı salıb səs-səda, azadlıq verilmir alınsın gərək, oğullar canını eyləyir fəda, Koroğlu cəngisi çalınsın gərək. Dünyanın gözü kör, qulağı kardır. Nə görür vəhşəti, nə salır haray, talanır yurt yeri qalır viranəm. Uçulur qurulan möhtəşəm saray. Xocalı ruhların şəhid şəhəri. Küskün baxışlılar dolaşır orada. Xocalı qəhblərdə şəhid qəhəri. Qeyrətim nifrətlə dolaşır orada. Qalıbdır millətin sahibi darda, vətən gözləyir ki, komandan gələ, oxum daşa dəyib qırılıb kaman, kamandan ox çıxa, səhər an gələ. Komissar dayanıb, əmrə müntəzir, Oğuz yatdığı bəs vaxt oyansın, yaraşır əyninə zabit libası. Vətən darda ikən nədən dayansın? Odlara qalanıb odlar ölkəsi, döyüşür şişqaya, yanır daş başı. Kişilər ağlamaz deyib babalar, qəzəbdir, nifrətdir gözdə göz yaşı.
bizden üç çevirip Cebrail atam. Saxlaya bilmədik yurd əmanətin. Düşməndən inciyib küsməyə dəyməz. Nə yazır, biz gördük dost xəyanətin. Cəbrail həsrəti qəlbinə hakim. Kədəri, nifrəti çıxıb saçına. Düyün düşüb bu torpaqda cığırlar. Komissar yol tapmır şolaçına. Nələr gözləyirdik, nəyə tuş olduq, buraxmır yaxamı böyük qardaşım, deyir ki, əl səndən ətəyi məndən, ətəkdən tutmasan, başa bardaşım. Komissar düşünür, yatmır süpədək, qəlbini fikirlər didib talayır, bəs etmir düşmənə göyçə Zəngəzur, od vurub yurdumu oda qalayır. Qalıbdı əzəldən dişində şirə, ərköyün uşaq tək istəyin alıb, bizi bağışlasın susub babalar, laqeyd baxışdan da dəstəyin alıb. Dolanır otağı fikirli, dalğın, bunlar ataman mı, yoxsa qoçu, nə? Bir babam var idi ağzı dualı, bilmədim günahı nə idi, suçu nə? Zaman dəhmərlədi kövrən atını, çoxunu almadı tale tərkinə, oxuyub yazmağı bilməyən babam aradı haq nədir, haqqın dərkinə. Bizim çörəyimiz daşdan çıxıbdı. Olmayıb başımız heç vaxt tumarlı, bu yurdu görənlər başdan çıxıbdı. Əzəl məskən salıb burada tumarlı. Otaylı, utaylı həsrətim dərin, kumarlı cənubdan baxır şimala, şimalda yurt yerim boynu bükülü, qalasın mən Allam, deməm kim ala. Qəlbi genişik biz, üfüklər kimi. Dost sanmışıq özümüzə yadı da, qonşuluqda gətirməyib bəxtimiz, qaçıb ağzımızın şirin dadı da. Fikir dəryasında boğulur hərdən, ağarır bənizi çatmır nəfəsi, Urduya yaz məni deyir oğullar, didib parçalayır bu şir qəfəsi. Əsrin əvvəlində getdi babası, əsrin sonunda nəvə gedəcək, qisas qiyamətə qalmaz deyiblər, oğullar canını fəda edəcək. Fədai olmasa vətən yaşamaz. Düşmən bu torpaqda verər baş-başa, açılmaz çiçəyi bar verməz bağı, çaxmağa çevrilər dəyər daşlaşa. Cəhbədə çarpışma yenə qanqada, gedən oğulların hamısı dönmür, artıb çoxalırıq biz günü gündən, Qorqud dədəmizin ocağı sönmür. İgid oğulları yetirən vətən, qürurla boylanır, baxıb öyünür, hərbçi sərt olsun qəzəbi yumruq, desək də sinədə ürək döyünür. Bir ata döymüş dovaq qapını, komissar üst tutur ötən yaddaşa, iki düşüncəsi zəkası aydın, aydının istəyi dəydi yaddaşa. Oğulu böyütmüşdü Nəcibana, tərbiyə vermişdi Oqtay atası, arzular, ümidlər bir ümman qədər bilinmir istəyə kimlər çatası. Komissar önündə dayanan bu gənc, oxuyub, öyrənib, açdı dağdərə, zabit mündirini geyib əyninə, yollandı döyüşə, sonda Ağdərə. Ağdərə, Aydının son döyüş yeri.
ata göz yaşını boğdu içində, düşmənə nifrətdən, yurda sevgidən ümidlər cücərib doğdu içində. Yurda yaraq oldu sinədə ürək, el oba əl attı yava baltaya, yarası üstünə köz basıb ata verdi estafeti oğlu altaya. Döyüşsüz verilib Qarabağ demə, hər çıngı üstündə bir oğul qanı, aydınlıq ruhudur gəzib dolaşan, Altay tək oğlu var vətənin, tanı. Düzəldir komissar qəddi qamətin, Türk oğlu qalxıbdır atın belinə, düşünüb daşınır, boylanır geri, gərəkli olubmu görən elinə. Ömür elə keçdi bir göz qırpımı, əcəl erkən gəldi, vaxtı saxladı, bilmədi dincəlmək o diçlik nədir, dünyanın məhvəri sanki laxladı. Ananın yuxusu çəkildi ərşə, o gecə yatmadı heç qardaş bacı, ölümlə olmuşdu qol boyun həmdəm, yuxuya vermişdi gecə aytacı. Ölüm kəstirmişdi evin kandarın, qonaqdan xəbərsiz evdə qız qadın, atayla balanı görüb qımışdı, ya sən getməlisən, ya da övladın. Əzrail bir anlıq cavab gözlədi, ata övladına deyin qıyarmı? Balası Əkbərin önündə durdu, Əzrail görəsən onu duyarmı? Balası olmayan bal dadı bilməz, möhlət istəmirəm edərlər tənə, arzum başa varsın tutsun əlimdən, baxım bizi anlıq aytac aytənə. Anama deməyin, gizlədin ondan, deyin səfər üstə bir gün gələcək, qoy məni gözləsin bir ömür boyu, İnansın oğluyla bir gün güləcək. Yaman ağır imiş ayrılıq dəmi, qarışdı hər tərəf toza, dumana, od alov püskürdü ağzından ölüm, Əzrail möhləti verdi gümana. Bu güman ortada gəzdi, dolaşdı, xəyal tutdu bir andaca əlini, arayıb axtarıb gördü Əkbəri, yanında duvaqlı gözəl gəlini. Vağzalı çalınır, yallı gedirlər, enir yavaş-yavaş göz qapaqları, ərşə büləndə olur haray səs-səda, tökülüb qırılır toy tabaqları.